Salam əziz dostlar, sizinlə yenə Tahir Ustadı növbəti kamilimizi təqdim eləmək istəyirəm. Kamilimiz həm odunla, həm də qazla işləyir. Buyurun, baxın. Müştərinin zövqünə uyğun kabançıq seçilibdir. Baxa bilərsiniz. Bu materialları içinə gedən aqneporlu kərpici aksesuarları, ləvazimatların hamısını mən sarayda yerləşən sənin qardaşımdan almışam. Buyurun, baxın. Ondan üzbəyiz biz belə bir dizayn da verdik. Komplektləşdirdik. Bu uçmuş divar adlanır. Bir dəqiqə baxın. Ümumi görünüş olur bizdə. Bax belə, əzizləyicilər. Tam hazırdır. İnşallah hazır olanda bir də çəkib göstərəcəm sizə. Sağ olun, gələn görüşlərə qədər. Məndən əlaqə nömrə 070 306 07 17. Sizdən Tahir Ustaydı. Sağ olun.